Azərbaycan adına, hər şəhid övladına, bütün qəhrəmanına, candan əziz canına verək hərbi salamı, sonra edək davamı. Biz bu hekayətimizə, qəmli rəvayətimizə, vətəni üçün can verən, canını qurban verən çoxdur bizim şəhidimiz, qəhrəmanımız, igidimiz. Həmin o şəhiddən biri, qorxmaz igiddən biri, tarixə yazılan adı Eyyubov idi soyadı, xalqın iftixar oğlu Murad Bəxtiyar oğlu. 2005-ci ildə yanvarda qış fəsildə göz açıb kainata, qədəm qoyub həyata, ailənin ilk övladı olubdu ləzzət dadı. Kürdəmir şəhərində, şəhərin əsas yerində 5 saylı məktəb oxuyub, tələbəli yətri qoxuyub, o məktəbin vurğunu, 11 ilin məzunu. Futbola da meyl edib, məşqə həvəslə gedib, komanda heyətində, oyun fəaliyyətində. Kürdəmir komandası, Murad ən fəal əsası, qoyub iz bu yerdə də, sonraki illərdə də. Ömrü verməyib boşa, çatıb 18 yaşa, 2023 yanvarı, Murad və həm yaşları qoşulur əzab əziyyətə, gedir hərbi xidmətə. Orada da bir yol seçir, komanda kursun keçir, alır sertifikatda, sonra Murad olur hətta kəşfiyyat snayperist, bacarır öz işin səlis. Ötür bir neçə ayda, budur hərbidə qayda, gəlib zaman ötənə dək, 9 ayın gələnə dək. Məzuniyyət müddəti, çəkirsən ev həsrəti, sentyabrın 16-sı planlayır atanası. Gedib Muradı görürlər, görüş təyin edirlər, ata ana və iki qardaş görüşür onunla bir baş, görüb fərəhlənirlər, vəziyyətin öyrənirlər. Murad sevinc üzündə, o yerə qoymur özündə, deyir hər şey ayladır, burada həyat başqadır. Amma döyüşə gedirdi, ata-anasına demirdi, Murad döyüş barədə düzdü bir iki kəlmədə. Ən yaxın sirdaşına o demişdi, qardaşına o, ona da içdiri bandı, demə aləyə amandı. Bilib pis olmasınlar, fikirdə qalmasınlar, keçir düz üç gün ara, qədlərə vurulur yara. Sentyabrın 19-u qəm kədərərdir buzu, Hadru tərazisində, Harop yüksəkliyində, antiterror əməliyyat verir Murada acı həyat. 18 yaşlı əskər göstərir elə bir hünər, nələr olur həyatında, döyüşün 4 saatında. Tutduğu hər yeri ilə, Murad snayperi ilə, 29 düşmanı eləyir ömür peşmanı. Döyüşü 24 saat davam eləyibdir rahat, atışmanın səsində, döyüşün ilk həmləsində. Murad irəli gedərkən, düşməni məhv edərkən, qaçmayıb qabağından, amma sol ayağından. Eyləyir az qol yara, baxmayaraq bunlara, yox idi ona maniyə, Murad geriyə dön deyə. Komandir eləyir təkid, amma geri dönmür igid, döyüşə bir daha qatılır, hər oda alova atılır. Qanlı döyüş anında, Muradın əsas yanında, onun komandiri olur, ən yaxın əl biri olur. Adın Məmmədov Royal, o da döyüşübdür fəal, qorxmaz igid cüssəli, baş leytinant rütbəli, ağcabədli qəhrəman, onunla fəxr edir yaran. Çiyin çiyinə Muradla, döyüşə döyüşə inadla, olur komandiri şəhid, tarixə iz qoyan igid. Köçür əbədi yaddaşa, rəhmət əmin qardaşa, şəhid olan komandiri edir Murada təsiri. Girir qanlı sınağa, daha da gedir qabağa, qəzəb keçirərək dərin üzərinə düşmənlərin. Cəsarəti ilə gedir, düşməni dərbədər edir, döyüşün elə bu anında, Hadrut ünvanında. Düşmənin snayperi hədəf alır ki elə yeri, Lapincə nöqtəsindən, qoyun nahiyəsindən. Muradı alın can nişan, şəhid olur igid oğlan, adı ucalır onun da. Amma döyüşün sonunda, neçə-neçə şəhid oğlanı, nəşləri götürülən anı, Murad olur ən qabaqda, hamıdan çox uzaqda. Onun nəşi götürülür, sonra evinə gətirilir, nələr
eləyir ata, göz yaşlarına bata bata. Ana da öldürür özün, hey döyə döyə baş gözün. Xəbər tutub bilənlər, o ünvanə gələnlər, hamısı ağlaşırdı, adamın ağlı çaşırdı. Muradı eladəti ilə, ruhuna rəğbəti ilə, öz obasında elində, Kürdəmir şəhərində, şəhidi xiyabanında, igidlərin yanında. Onu dəfn eləyirlər, ona rəhmət deyirlər. Onun canda qeyrəti, mərdliyi, şücayəti, hər kəsə məlum idi, gülər üz məsum idi. Belə tanındı ölkədə, ondan sonra alədə. Hələ iki qardaşı da var, edir onlar da iftixar. Qəhrəman Murad ilə, bu unudulmaz adı ilə. Qardaşı Əmrah ki var, Allah olsun ona da yar. O hərbi xidmətdədir, bu istiqamətdədir. Sonuncu qardaş Cavad, oxuyaraq alır savad. O bir başqa təblidir, hazırda məktəblidir. Çox da keçməyib ara, Murada ölümdən sonra. Verilir orden 4 medal, çün döyüşübdür fəal. Qüsursuz xidməti ilə, igid şücayəti ilə. Vətən uğrunda medalı, Harop azadlığı üçün, Ağdər azadlığı üçün. Döyüş yolu olubdur gen, ikinci dərəcəli orden. Verirlər bu oğlana, sorağı yayılıb hər yana. Cavan cəsur insanın, fəxri Azərbaycanın. Yox bu oğlanın tayı, Muradla bir iki dayı. Vətən döyüşlərində, ən çətin işlərində. Söhbət açım bu haqda, döyüşə rəyan qabağda. Həm Rəşad, həm Aydəniz, qoyublar silinməziz. Döyüşdə tər töküblər, çox əziyyət çəkiblər. Çox ölümdən üz-üzə, gəlsələr də möcüzə. Onları eləyib xilas, şükür sağdılar əsas. Sən ey bəxtiyar ata, eylə iftixar ata. Qəhrəman Murad ilə, necə ki həmin adı ilə. Fəxr eləyir hər zaman, cümlə Azərbaycan. Bunu da eyliyim bəyan, olun bu işdən əyan. Bizim bu söhbətimizi, şəhidə rəvayətimizi. Bir dayı kimi dərd çəkən, Murad üçün əsrət çəkən. İlin hər gün hər ayı, böyük pəhləman dayı. Özü eləyib sifariş, belə gəlib ərsəyə bu iş. Murad əbədidir izin, bütün şəhidlərimizin. Ruhuna rəhmət olsun, məkanı cənnət olsun. Ruhuna rəhmət olsun, məkanı cənnət olsun.